Assalamu alaikum, dəyərli bacı qardaşlarım. Həmçinin gözəl bir söz var, yenə də Yahya ibn Muaz rəhməhullahın. Deyir ki, radiyallahu anh qavmin fəğafara ləhumu səyyiət. İnsanlar var ki, Allah onlardan razı qaldı və onların günahlarını bağışladı. Rəbbimiz bizləri onların eləsin. Və qadibə alə qavmin fələm yəqbəl minhumun həsənət. Amma elə bir qövm, elə bir insanlar var ki, Allah onlara qəzəbləndi və qəzəbləndiyinə görə də onların etdiyi savabları qəbul etmədi. Həqiqətən də Allahın razılığını qazanmaq üçün çalışmaq lazımdır. Allah əgər razı olsa bizdən, günahlarımızı bağışlayacaq. Yox, Allah bizə qəzəblənsə, Allah tala o qəzəbinə görə bəlkə yaxşı əməllərimizi də qəbul etməz. Ona görə insan hər zaman Allahın qəzəbinə düşər olmaqdan qorxmalıdır.